Bəkirov İlan Məzahiroğlu Şamaxlıdan çıxaram kəndindən sizə müraciət edirəm. İlk öncə bayramınız mübarək olsun. Hər birimizin qürur mənbəyi olan bayrağımız inşallah ki Şuşada, Qarabağda dalğalansın. Lakin mən sizə görüntünü atacağam. Müəyyən tədbirlərdə iştirak edəndən sonra 10 metr hündürlüyündə səliqəli şəkildə kəndimizin yaşadığım Şamaxlı Ənçıxaran kəndində bir hündür yerində o bayrağımızı hər kəsin görə biləcəyi formada səliqəli bir şəkildə assın və Şamaxlı rayon icra hakimiyyətindən Sərdar müəllim orada hansı ki şöbə müdürüdür. Bugün Şamaxlı rayon icra nümayəndəsini göndərir ki, o bayraq orada asıl götürülsün. Burada pis nə var ki, əgər mən bayrağı təbliğ edirəmsə, bayrağı orada asıramsa, burada pis nə ola bilər ki? Konstitusiyamızda düzdür, bayrağın harada asılması haqqında məcburudur, harada məcburu asılması haqqında müəyyən orada yazılıb. Amma bayrağın harada asılmaması haqqında ümumiyyətlə heç nə yazılmayıb. Əgər bu belədirsə, niyə görə küçələrdən bayraqlar asılır? Əgər qanun pozuntusu isə, niyə işıq dirəklərinə, elə Şamaxlı rayonu ərazisində, şəhərində o bayraqlar orada dirəklərə asılır? Hansı ki, mən addelin oraya turba hazırlatdırmışam, düzəlmişəm, səliqəli şəkildə. Bu nə pisdir? Mən çox xahiş edirəm ki, bu problemi, bu həqiqətən xoşa gəlməz, yol verilməz bir işi yəni araşdırasınız. Hansı ki görün, hələ mən cənab prezidentə müəyyən layihələr eləmişəm. Cənab prezidenti dəstəkləyən sadiq bir vətəndaşam bu mənə qarşı olunur. Görün indi başqalarına necə olunur. Çox xahiş edirəm bu işıqlandırılsın.